Salam. Hər vaxtınız xeyir olsun. Hocam illətim. Mən sizi İbdad İskəndərli YouTube kanalımda salamlayıram. Əzərim, bilirsiniz ki, mən program üzrə 6-cı günləri Bakı vaxtıyla saat 6-da, 2-ci günləri isə saat 8-də Bakı vaxtıyla mən İbdad İskəndərli YouTube kanalımda canlı yayımda oluram. 2-ci günü Rus dilində, 6-cı günləri isə analitik verilişlər aparıram və bir neçə dəfə sizə demişəm və bir daha deyirəm ki, mənim İbdad İskəndərli bir müstəqil siyasət yeridən hüquq müdafiəçi, sabiq vicdan məhbusu kimi əsas məqsədim Azərbaycanda bu yezidi kürt hakimiyyəti. Bəli, İmnoy Yezidi Kürt hakimiyyəti heydərizm adlanan ideologiya qarşı mübarizədir. Xalqın şuurlarında, şuuraltı demək təbliğatında sizlərə məqsədim izah etməkdir ki, yəni Azərbaycanın bəlası niyədir, hansı səbəbdəndir. Mən dünənlərim təxminən bu barədə bir saatə yaxın çıxış etdim. Çox təəssüf edirəm. Çox təəssüf edirəm ki, məni, indi də elə olacaqdır yəqin, məni Azərbaycanda Azərbaycan milləti qarşılamaqdansa məni 250-dən çox troll qarşıladı. Və dəhşətə gəldim. İndi də siz görəcəksiniz, dəhşətə gəldim. Ki, yəni elə bir mövzu idi ki, bu mövzu yüz minlərlə Azərbaycanlıları torpaq adına çağırıram, Azərbaycanlıları maraqlandırmalı idi. Əslində, mən tarixi faktlar gətirirdim ki, Azərbaycan xalqının bəlası nədir? Ancaq nə etmək olar? Nə etmək olar ki, bu günlərin rejimin əlində milyardlarla pul var və bir dövlətdə, bir hakimiyyətdə ki, troll, bilirsiniz də, troll nə deməkdir? Trollar aldığı nə vacib professorundan, akademikindən, həkimindən, müəllimindən çoxdur. Əlbəttə ki, belə olmalıdır. Mən dünənlərim trollara maraq üçün baxdım. Yəni, bəziləri 250-dən çox trolların təqramis, yəni məni təqir etməyi, aləmi təhqir etməsi, demək, verdikləri mesajı sildim, amma təxminən bir 50-si qalıb siz də tanış ola bilərsiniz ki, necə dünənki verilişimə mənim, yəni onlar mövzuya baxırlar Azərbaycanda, dünənki mövzunun adı belə idi ki, Azərbaycanda heydərizm, yezidi kürt tayfa idarəçilik sistemi və axıncı magikan olacaqdır. Yəni biz İndən belə hakimiyyət dəyişikliyi baş verəndən sonra imkan verməli deyilik ki, Azərbaycan torpaq adı ilə millətindən olmayan və Azərbaycana heç bir adiyyəti olmayan bir şərəfsiz Azərbaycanda hakimiyyəti işğal edib prezident olsun. Bəli, bu bizim burada təqsirimiz yoxdur, çünki 69-cu ildən bu yana Rus imperiyası, heydərizm ideologiyasını və İzidi Kürt tayfasını bizə sırayıb, mən maraq üçün hətta Heydərliyevin Wikipedia-yına baxdım, mən bilmirəm, yenə kim nəcəb İlham Əliyev bu Wikipedia-yı sildirməyib və yaxud da. Yəni, orada yazır ki, 69-cu ildə Heydərliyev hakimiyyətə gəldikdən sonra öz tayfasını, burada yazmırlar Kürt, öz tayfasını yaxın 6 ay müddətində Milli Təhlükəsizlik Naziri, Daxili İşlər Naziri eyni ilə 93-cü ildə necə olmuşdursa, 69-cu ildə Heydərliyev Yeras tayfasını, mən yenə də deyirəm, məni düzgün anlayın, Qərbi Azərbaycan başqa şeydir, Qərbi Azərbaycan türkləri başqa şeydir, Yeraslar tayfa başqa şeydir. Bəli, məhz heydərizm 69-cu ildə hakimiyyətə gətirdi və mən dünən sizə bu barədə geniş izah verdim. Mən yenə deyirəm ki, çox təəssüflər olsun ki, 4500 yaxın insan izləmişdir və sağ olsunlar. Mən bəzi milliyyətçiləri baxdım və nə qədər ki, onlar heç olmasa biri qalıbdır,
mən öz təbliğatımı aparacağım. Mən öz təbliğatımı o vaxta qədər aparacağım ki, Heydərizmi tam sürətdə biz Azərbaycanda məhv etməyənə qədər. Anlayın, bilin, mən dünənlərin bu barədə danışdım və bugün söz verdim ki, o verilişin davamını bu günlərim edəcəm mən. Söhbət bundan gedir ki, Heydərli bir cildi şərəfsiz və ləyəqətsiz bir insan idi, rüşvətxor, korrupsiyonu, DDK, Rus DDK generalı nə olmalı idi ki, kim olmalı idi ki? Və Heydər Əliyev 93-cü ildə də hakimiyyətə gələndə bir hakimiyyəti zəbt edəndə qan töküb hakimiyyətə gələndən sonra yenə də öz heydərizm ideologiyasını, anti-milli ideologiyasını, anti-islamçılıq ideologiyasını, anti-Azərbaycan ideologiyasını yenə də həyata keçirməyə başladı. Sözsüz İlham Əliyev debildir, ona ağlı yoxdur, amma ondan fərqli olaraq Heydər Əliyevin bir az da olsa, maşinik da olsa, dərədiz da olsa ağlı var idi və o siyasətlə məşğul olurdu. Heydər Əliyev çox gözəl anlayırdı ki, Azərbaycanda, yəni mən dünən sizə misal çəkdim, Qari Kasparovun intervyusundan, müsahibəsindən ki, Heydər Əliyev Azərbaycanda 69-cu ildə hakimiyyətə gələndən sonra faktiki Azərbaycanda Bakı şəhərində xüsusən elə bir şərait yaratmışdı ki, rayonlardan ora gələndə ermənilər onlara çurka, çuşka və yaxud da mağazına girirdin, hər hansı bir o vaxtı ticarət obyektinə girirdi, soruşurdun ki, ya olar, deyirdi, şto? Bunların hamısı heydərizm ideologiyasıdır. Yəni, heydərizmin əsas ideologiyalarından mən yenə də demişəm, əsas məqsədi Azərbaycan çılıqdan, türkçülükdən Azərbaycan xalqını məhv etməkdir, ideologiyasına, müsavatçılıq ideologiyasına məhv etməkdir. Əzlərim, baxın, paylaşın. Baxın, paylaşın və İdadə İskəndərli YouTube kanalında üzv olun. Bu günlərim mənim üçün bir ağır gündür. Mən sizə açığı deyirəm, mənim üçün ağır gündür. İki tərəfdən ağır gündür. Hətta mən üç tərəfdən deyərdim ağır gündür. Öncə onu qeyd edim ki, bu günlərim formal olaraq Sovetlər müstəqillik qurulandan sonra 31 Mart 1918-ci ildə soyqırım ermənilərin azərbaycanlılara qarşı, burada səhbət Azərbaycan türklərindən getmir, burada yahudilər də, tatlar da, Qubada 10 mindən çox xaçmazlar, Qubada, Siyəzəndə və s. Və Bakı şəhərində qətlə yetirmişlər və onun kiçik xarəsəsini mən sizə demək istəyirəm ki, ümumiyyətlə, Rus imperiyasının Azərbaycan türklərinə qarşı, orada ermənilər kimdir? Hara dığasıdır ki, ermənilər soyqırım edirdi Azərbaycanı, özə harada, Bakıda. Bu vaxtı Bakının igid oğlanları, üzr istəyirəm, kim idi ki, ermənilər haradasa Azərbaycan, Bakıda 10 minlərlə insanları qətlə yetirsinlər. Bunu hamısı təşkil edən Rus imperiyası idi və heydərizmə, Heydərə və İlham Əliyevə sərf etmir deyənə bunu adını erməni soyqırımı qoydular. Bu erməni soyqırımı deyil. Düzdür, ermənilərlə Rus imperiyası birgə Azərbaycan xalqına qarşı soyqırım edirdi. Ancaq əsas sorunu burada Ruslar oynayırdı. Axı Heydər Əliyevə də və İlham Əliyevə də Rus imperiyasının Azərbaycan türklərinə, azərbaycanlılara qarşı törətmiş olduqları soyqırımı sərf etmirəm. Birincisi, tək 1918-ci ildə yox. Mən sizə tarixi sayıram. 1905-7-ci ildə hələ Rus imperiyasıdır, komünist quruluşu gəlməyib, hələ çar dövlətidir. 1900-cü ildən başlayaraq Qərbi Azərbaycanda yaşayan türkləri məhz imperiyanın siyasətinə görə hələ Ermənistan dövləti yox idi, milyonlarla Ermənistanın, indiki Ermənistan ərazisinin 80%-i Azərbaycan türkləri idi və 1900-cü ildən, 19-cu əsrdən və 20-ci əsrin əvvəllərindən başlayaraq Azərbaycanlar orada Ruslar, məhz Ruslar, ermənilər yox, ermənilər bədbaxt bir millətdir. Soyqırımı edərək və əsasını 19-cu əsrin sonunda qoymağa başladılar və Azərbaycan türklərini yavaş-yavaş Ermənistan adlanan Qərbi Azərbaycandan demək deport etməyə başladılar. Və etniçiska çizka demək etdilər, yəni milli
baxımdan təmizlik işləri aparırdılar və yavaş-yavaş, fikir verin, 1900-cü ildə başlayan soyqırım Azərbaycanlılara qarşı 1993-92'ye qədər Qərb Azərbaycanda və 2020-ci ilə qədər Dağlıq Qarabağda davam etdi. 1957-ci ildə demək, Qərb Azərbaycanda Rusların təşkil etdiyi soyqırımında, yəni başda Rus çar dövləti gedirdi, Azərbaycan türklərini kütləvi silahda Ermənistandan, o vaxt ki, Ermənistan dövləti yox idi, qovurdular. Sonra isə 1915-ci ildə, bilirsiniz ki, birinci dünya müharibəsində Osmanlı İmperiyası ilə demək, Antanta dövlətləri, İngiltərə, Fransa, Almaniya və s. dövlətlər müharibə aparanda məhz o vaxtı Rus İmperiyası yenə də istər Türkiyə ərazisində, istər Azərbaycan ərazisində məhz Rusların, niyə mən Rus deyirəm? Çünki bunun hamısının təşkilatçısı Rus idi. Bunu bizə Heydər Əliyev dönəmində qoymurdular. Bunu bizə İlham Əliyevin dönəmində də o Rus sözünü çıxartdılar. Bəli, 1915-ci ildə Böyük Atatürk ermənilər üsyana qalxırlar. Türkiyə ərazisində yaşayan ermənilər, o cümlədən də Azərbaycanda yaşayan ermənilər böyük bir hərəkətə başlayırlar. Hələ Sovetlər Birliyi yox idi. Və kütləvi sürətdə Türkiyədə türkləri, Azərbaycanda Azərbaycan türklərini məhz Ruslar ermənilərin əli ilə soyqırımı həyata keçirirlər. Ümumiyyətlə, soyqırımın Azərbaycan türklərinə qarşı 1813-cü il müqaviləsində və 1828-ci ildə müqavilədə Türkmənçay müqaviləsindən sonra Azərbaycan bilirsiniz ki, iki yerə bölündü, Şimalı və Cənubi Azərbaycan, Azərbaycan adlı dövləti, Rus İmperiyası və Fars İmperiyası iki yerə böldü bu günləri. Bizim cənubda 30 milyondan çox Azərbaycan türkləri yaşayır. Bəli, çox çətin bir, böyük bir xalqı görün, nə günə qoyublar. Və bu günlərim susuruq, dəmirəl, dəmir nə bilim nə və s. Belə 1915-ci ildə böyük türk, Atatürk, başları qarşı idi Birinci Dünya müharibəsinə müəyyən bir orduları göndərir və ermənilərə qarşı bir müharibə başlayır və ermənilər kütləvi sürətdə, bəli kütləvi sürətdə türklər tərəfindən qətl edirlər. Mən açıqı sizə deyim, yəni bunun səbəbini heç vaxtı demirlər ermənilər. Səbəb isə onda idi ki, türklər döyüşəndə ermənilər arxadan türk millətinə qarşı zərbə vurdular Ermənistan. Ermənilər türk ərazisində yaşayırlar və beləliklə xəyanət etdilər. Necə ki, Dağlıq Qarabağda 80-ci illərin sonunda bizə qarşı demək, xəyanət etdilər və nəticə itibarilə Türkiyə ərazisindən qaçan ermənilər yarısı Gürcüstana, Ermənistana heç kəs getmədi. Yarısı isə Dağlıq Qarabağa gəldi. 1900-cü il, 1905-7-ci il Rus İmperiyasının Azərbaycana qarşı soyqırımı, 1915-ci il, mən niyə yaxşı bilirəm bunu, hətta mən gec də olsa bunu sizə çatdırmalıyam ki, mənim Ziyan Məhmədov o vaxtı nəqliyyat naziri işləyəndə, biləsiniz ki, o da əslən Ermənistanlıdır. Mən dəqiq deyə bilmərəm, o türkdür, kürddür, amma əməlləri hamısı kürd əməlləri idi. Çünki Göyçayı, Şirvanı, Mingəçevri, Qubanı və 7-8 oranı birisi ki, Heydəliyev hakimiyyətə gələndə belə bir sxem qurulmuşdu. Hər bir nazirə 5-6 rayon verirdi və onlar idarə edirdilər. Bu Heydəliyevə lazım idi və Göyçay, demək, Cəməmmədov mafiyası tərəfindən işğal edilmişdir. Beləliklə, demək, mən hələ uşaq vaxtından bilirəm, mən sizə demişəm ki, bizim yaşadığımız Göyçədə, Məhəmməd Əmin Rəssadə keçmişdə, demək, Komünist Küçəsi adlanan Barama İdarəsinin qarşısında, orada baxça var. Baxçanın qarşısında bir futbol meydançası vardı, biz orada uşaq vaxtı tez-tez futbol oynayırdıq. Və demək olar ki, məhlə yarışları keçirdik, bilmirdik. Bir günlərim, orada demək ki, barı var, biz uşaq idik 68-ci ildir təxminən. Barın üstündən demək, bizim küçə ilə qoşu küçənin yarışına baxırdıq və bir nəfərin əyəri demək, orada batdı və torpaq yerə getdi. Hamı qaçdı, baxdı, gördü ki, insan meyitləri.
Bizim için o vaxtı anlamırdı. Axı, Rus imperiyası dövründə yaşayırdıq, bilmirdik bu nədir. Və beləliklə mən getdim, atamdan soruşdum ki, ata, bəs futbol meydançasında belə torpaq sürüşməsi oldu, baxdı, orada meyitlər var. Onda atam mənə dedi ki, bala, bu mövzuyə sən uşaqsan, toxunma. Dedim, ata, danış bunun mənə tarixini. Axı, necə olur ki, bağçanın qabağında qəbirstanlıq var? Yəni, demək olar ki, şəhərin mərkəzində. Atam dedi ki, ona böyük qardaşı Qulu Qağa deyib biz. Qulu Qağanın danışdığına görə o Qulu Qağan, atamın böyük qardaşı, o müharibədə, erməni müharibəsində, türk müharibəsində iştirak etmişdir. Deyir ki, onlar Qubada, Bakıda, soyqırım ruslarla döyüdəndən sonra üzü Göyçəyə gəlirlər və Göyçəyə gələndə Şamaxıda 10 minlərlə insanı qətl etdirirlər, sonra İsmaili ərazisində girirlər. İsmaili'də mən işləyəndə gözümlə görmüşəm, İsmaili'də türk qəbirstanlıqları var idi və yavaş-yavaş indi kim Göyçəyə bəllidirsə, Göyçəyə istiqamətinə gəlirlər, axısını keçirlər, axısını da törədirlər o cinayəti, məqsədləri, demək, ta Dağlıq Qarabağda da başlayıblar. Eyni zamanda Bakıda, Qubada, Şirvana hücum və Dağlıq Qarabağ və Zəngəzur istiqamətində Rus imperiyası millətimizi qırırdı. Və yaxşı yadımdadır, atam danışırdı ki, bəs onlar Qərəməryana qədər gəldilər. Qərəməryanla Bığırın arası, demək, Bığır kəndi, xalq bilir də Bığır kəndi nədir? Bığır kəndi dağın arxasındadır. Və o vaxtı, demək, atam deyir ki, Səmədov Eminin atası, demək, qazanları belə-belə vururlar, güyə türklər gəlib, türklər yolda edib bizə köməyə gəliblər, Rus erməni isə bizim millətə qırırdılar. Bilirlər və demək, Nuri Paşa öz ordusu ilə məhz Göyçəyin Qərəməryan kəndində böyük döyüş gedir və o dağlarda ermənilər hamısı it kimi Nuri Paşanın və mənim babam da və böyük ərim də o müharibədə iştirak ediblər və erməniləri qətl etdilər. Atam deyir ki, həmən bu sən gördüyün qəbirstanlıq orada məzar idi. Yəni, türklərin və Göyçəyin cəmaatının bu müharibədə ölənləri deyir ki, vaxt tapılmırdı, babam danışır ki, vaxt tapılmırdı onları bastırmağa və həmən ərazidə böyük bir quyu qazmışlar və minlərlə türklər və demək, Azərbaycan bizim göyçərlilər orada demək, kütləvi məzarı olurdu. Və bizim üçün maraqlı oldu ki, ata, bəs bunu biz niyə bilmirik? Dedi, bala, indi sən buna maraqlanma, bu böyük bir siyasətdir, böyüyərsən, bunları anlayarsan. Sonra həmən yeri ərazidə baxça dikdilər, üzbəyiz barama idarəsi dikdilər, orada futbol meydançası yaratdılar və bizə unutdurmaq istədilər keçmişimizi. Ancaq görürsünüzmü, təsadüf bir futbolçunun əyəqi batması və oradan qəbirləri bizim tapmağımız. İndi də ora dəhşətdir. İndi mən deyəcəm sizə. Belə demək, paylaşın, əzlərim paylaşın. Nəsə, bugün trollar yoxdur deyəsən. Trollar yağın dünənlərin hücuma keçiblər və mən onlara minnətdarlığımı bildirdim. Yağın ki, yoxdur. Mən sizə bunları niyə danışıram? Bugünlərin heydərizm istəyir bizə 30 mart soyqırımı deyəsən. Amma soyqırım Azərbaycanda 150 ildir millətimizə qarşı davam edir və bu soyqırımın başında məhz Rus imperiyası deyənir, Ruslar deyənir. Bilirsiniz, mən sizə tam səmimi deyirəm. Mənim milliyyətçi kimi və bir türk evladı kimi formalaşmağımda həm atamın, həm babamın rolu olubdur. 1968-ci ildə mən atama sual verəndə ki, ata, niyə türklər gəldi bizə kömək edək? Biz niyə, hansı məqsədini? Dedi, bala, sənin də ulu babam, mənim ulu babam Umud bəy Türkiyədən gəlib o döyüşlərdə anamın atası və anla, bala, biz türkük. Və mənə misal üçün dedi ki, mənim atam 1920-ci ildə 9 mayda Göyçəməli kəndində anad olub, anam isə 23-cü ildə, Görbaqör Heydərlinin güya eyni ildə və eyni tarixdə 10 mayda anam Göyçəməli kəndində demək, dünyaya göz açmışdı. Anam, atam deyirdi ki, bala,
Bu tam o vaxtı vəzifədə işlidir, hüquqşünas idi və artıq müharibəyə getmişdi, müharibə qəhrəman idi, siz onun şəklini görürsünüz, mən də ondan kiçik bir əhvalat danışacağım. Söhbət burada mənim atamdan getmir. Bir illə, yəni, demək istəyirəm ki, siz tarixi bizə niyə unuturlar? İdealizmin əsas məqsədi budur ki, bizə tarixi unutsunlar. Bir məsələni qoyma, bir məsələyə keçim. 1980-cı ildə mən, demək, hərbi xidmətə çağırıldım. 6 ay Gürcistanda qulluq edəndən sonra bizi atdılar Ermənistan Abovyan demək, şəhərinə. Muqub deyilən bir pasolka var, bir qəsəbə var orada. İlyarı qulluq etmişəm və Uçeliya, yəni təlim keçəndə bizi Türkiyə ilə sərhəddə onun Oxtyan rayonuna atdılar. Yaxşı adımdadır, soyadı Qasımov idi, Şəmkirdən idi, mırt bir uşaq idi, mənimlə təmiz bilirdi, bəlkə də yeraz idi, amma belə də çox çox bir humoristik uşaq idi, oğlan idi. Və biz orada Uçeliya'da olanda, Ararat dağının bu tərəfində də, Ararat dağı, biz Ağrı dağ deyirik, bu ermənilər özlərinə çıxır, Ararat dağı. Və orada Uçeliya keçəndə qəflətən bizim, demək ki, rasiyaya türkülər qoşuldu. Və bu Qasımov, Ceyhun, Şəmkirdən idi, İlyağın bəkəmdə sağdır, baxır. Bu Ceyhun başladı bunlarla türk dilində danışmağa, qardaş, mardaş, nə belə. Bizim də bilmirdi axı ki, türklər bizim dildə danışır. Düzdür, biz Ermənistanda qulluq eləyəndə bizə heç vaxt Azərbaycanlı demirdilər, bizə türk deyirdilər. Və onda mən başa düşürdüm ki, bizə niyə düşmən xalq? Türk deyir, Rus imperiyası Heydərizm bizə Azərbaycanlı deyir. Belə, əzizlərim, demək, rasiyanı aldım, türk qardaşlarım, mən sizi salamlayıram, biz də türküyük, vaxt gələcək, biz birləşəcəyik, belə bir demək, diyaloq apardım türklərlə. Nəticə barilə, demək, təlim bitəndən sonra məni həbs etdilər. 1981-ci ilin yaxşı adımdadır. Demək, ad günüm yaxınlaşırdı. May ayın 1-i kişi mənim ad günümdür. May ayın 1-ində məni o vaxtı, demək, onlar vayenli spetsluzba erməni idi, leytenant. Balaca bir simpatik oğlan idi, balaca boy. Mənə çağırdı ki, sən qoydu məni demək, dinləməni, dedi ki, sən türklərlə danışmışsan və onlara qardaş demişsən sən. Demişəm ki, burada nə var ki, mən bilirəm, biz türkük, onlar bizə qardaşdır. Və səhər Yelutin var idi, balkonik bizi düzdülər, məni düşmən elan etdilər ki, bu türk dövlətinə, türk millətinə qarşı qardaş deyib, türklər bizim düşmənimizdir. Mən də öz İlhabiz Kəndərli xəsiyyətinə uyğun olaraq elə o, dedim ki, biz Türkiyə heç vaxtı bizə düşməni unutmayın. 1915-ci ildə onlar Azərbaycanı sizin əlinizdən və erməni soyqırımından xilas ediblər və məni həbs etdilər. 2 may, ümumiyyətlə mənim vaxtımdandır. Mən, demək, 1981-ci ildə mənim 19 yaşım vardı. 19 yaşımı da, demək, mən türmələ keçirmişəm. Sonra bir neçə dəfə Azərbaycanda həbs olunanda mən demək 45 illiyimi, 46 illiyimi mənim ad günümdə mənə həbs edildi və təsadüf elə gətirdi ki, sonuncu həbsim 2012-ci ildə, 2011-ci ildə məni Hapeldə həbs etdilər. Mayın içində sanksiya verdilər, ad günümü İlham Əliyev yerə də türmədə qeyd etdim və 2 il. Demək, 49 yaş, 50 və 51 yaşımı, 5 dəfə demək, yaşımı türmədə keçirmişim. Heydərizmin konsulagerində birində, Rus imperiyasında digərində. Əzlərim, mən bunları niyə danışıram? Bəlkə də sizin üçün maraqlıdır, maraqlıdır. Mən yenə də deyirəm ki, mənim əsas məqsədim millətimdə millətçiliyi oyatmaqdır. Millətimdə milli ruhu oyatmaqdır. Mən bu məqsədlə sizlərlə danışıram, təmasda oluram ki, sübutlar edin. Deyirlə, əzizlərim, bu gün mənim üçün ağır gündür. Bəli, həm soyqırımla bağlı və mən orada fikrimi tamamlamadım. 1918-ci ildə milli hakimiyyət Azərbaycanda bərqərar olanda, qərbdə, şərqdə ilk demokratik respublika qurulanda, hətta 2000-ci ildə, 1920-ci ildə Azərbaycanda 28 apreldə Zərifənin statı ad günü, İlham Əliyevin ad günü. Təsadüfə baxmayın, 28 apreldə Zərifə anadan olur Azərbaycanın işğal günündə. 28 aprel isə mənim anam dünyasını dəyişir 2020-ci ildə.
təsadüfdür, yoxsa yox. 2 mayda mən doğururam, bayramdır. 10 mayda anam doğulur. Ailəm nümayəndələrim 10 mayda. Üzr istəyirəm, 9 mayda qələbə günü atam doğulur. Və 28 mayda mənim kiçik evladım dünya gəlir, Azərbaycanın müstəqillik günündə. Bu nədir, təsadüfdür, yoxsa Allah tərəfindən mənə verilmiş bir mən deyərdim mesajdır. Neyse, 1920-ci ildə Azərbaycanda Sovet hökuməti qurulandan sonra Azərbaycanda demək olar ki, türküzmü, Azərbaycancılığı məhv etdilər və hakimiyyətə gələn erməni qüvvələri, rus qüvvələri. Mən deyim, 1966-cı ilə qədər, ta ki, kürdü, yeras kürdünü, İraq kürdü, Heydər Əliyevi hakimiyyət, KGB sədri Boymincan Azərbaycanda fikirləşin. 1920-ci ildən 30, 40, 50, 60, 46 il, 46 il rus olur və mavinlər erməni olur. Başa düşürsünüz mü, mən nədən danışıram? Və 66-cı ildə artıq Azərbaycanda milliyyətçilik başlayır, anlayırlar ki, bu nədir? Yadınızdadır, 90-cı il, 80-ci illərdə Qazaxıstanda, demək, Kolbin birinci katib qoyanda Qazaxıstan birinci ayda durdu. Və 1966-cı ildə Rusiya imperiyası başa düşür bunu və adı Azərbaycanlı qanı izli kürdü olan Heydər Əliyevi Milli Təhlükəsizlik Nazir qoyurlar. Niyə? Bax, budur mənim məqsədim. Belə mən kiçik də olsa bu soyqurumdan danışdım. İndi mənə ikinci bir, mən deyərdim, mənim üçün bir çox pis bir xəbər gəldi. Yəni, Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü, könüllülər batalonunun komandiri mənim xalam oğlu Kamil Zeynalovun mavini olmuş. Dağlı Qarabağda müharibə başlayanda əlinə silah alıb, əlinə, mən göyçərlərə müraciət edirəm və Şirvanlara və Xalq Cəbhəsinə müraciət edirəm. Dağlı Qarabağda hələ tüvənglə dava başlayanda birinci Göyçaydan 100 nəfərə yaxın başda Kamil Zeynalov və Şahin Qədirov. Mənim qonşumdur. Onlar müharibəyə getdilər və sona qədər döyüşdülər. Hətta o bir neçə yara almışdı. Sonra 1993-cü ildə qiyam başlayanda Sürət Zeynalovun qarşısını biz aldıq. Azıb Göyçaya girə bilmədi. Bu uzun bir prosesdir. Və 93-cü ildə Sürət Zeynalov başnazırlığından sonra mənim xalam oğlu Kamil Zeynalovu, Şahin Qədirovu və bir neçə cəbhəçiləri axtarış verdi. Onlara ölüm iddiam vermişlər ki, güya onlar ölüm hadisəsində öldürdülər və mən o vaxt prokurorluqda işləyirdim, onları Naxçıvana qaçırdım. Naxçıvanda onlar bir ilə yaxın, mənim xalam oğlu 3 il, Şahin isə bir il Naxçıvanda əvvəlcə 2 və demək, can güdənli etdilər. Sonra Şahin Ukraynaya getdi, Ukraynadan isə Qazaxıstana getdi və Qazaxıstandan demək, bir neçə təxminən bir il bundan qabaq Göyçaya qayıtdı və ağır xəstə idi və belə deyək, nə qədər edirdik ki, ona pensiya düzəldə bilmirdik, Azərbaycan vermirdilər ki, baxa düşürsünüzmü, mən neçə dəfə sizə demişəm ki, heydərizm bizim düşmənimizdir. Dağlı Qarabağda vuruşan evlatlarımızı qətl etdirirlər, OMON hadisəsində ermənilərə divan tutmuş Heydər Əliyevləri məhv edir, hamını məhv edirlər. Yəni, Şahin həm Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü idi, bir çoxları mənə sual verir ki, axı sən Xalq Cəbhəsinin üzvü deyilsən, niyə bu qədər bunları müdafiə edirsən və sonra Xalq Cəbhəsi Partiyası meydanda yaranmış bir partiyadır. Əlfəz bəyin Məhəmməd Əmin Rəsulzadənin ideyasını irəli sürən bir partiyadır. Və kim ona çamur atsa, kim o partiyanı ləkələmək istəsə, sözsüz ki, mən baxmayaraq ki, Qənimət Zahidə mən daxilə nifrət edirəm. Çünki hesab edirəm ki, Qənimət Zahidi Xalq Cəbhəsini təbliğ etməkdən çox onu maddiyyat maraqlandırır. Mən bunu açıq deyirəm isə və 7 il ərzində, heç bir dəfə də olsun mən 7 ildir Fransa'dan dəvət etmədim, mən buna dözürdüm, baxırdım. Sonra neysə mən edəndən sonra ki, bu nə işlərlə məşğuldur, mən ondan getdim. Bəli, mən deyə bilmərəm, o satılıb hökumətə yox, qərmət özün barizəsini aparır, Xalq Cəbhəsini təbliğ edir. Lakin nədənsə mənə qarşı çox qısqanclıqla yanaşır və hər dəfə məni verişə çağırmaqdan qorxur. Bir dəfə bunun kötüyü var, mən istəmirəm bu barədə danışam. Belə, yəni, mən siyasətimi nə qərbətə görə, nə əli kərbiyə görə, nə digərlərinə görə qurmuram. Mən siyasətimi
real olarak görürüm ve gururum. Çünkü bu günlerinde Azerbaycan'da meydanlarda məhz 80-ci illerin sonunda Azerbaycan'da yaranmış, xalq tərəfindən yaranmış, xalq hərəkatı edilir, oxsa partiya çevrilmiş, əvəzəçi və lideri olduğu o partiyanı, o ideyanı müdafiə edirəm və sona qədər də müdafiə edəcəm. Bu günlərim yeganə partiyadır ki, 10 üzvü demək həbsdədir və 5000-dən çox xalq hərəkatında uşaqları müharibə başlarında Dağlıq Qarabağda, birinci Dağlıq Qarabağ müharibəsində şəhid veriblər. Heç bir partiyanın belə tarixi yoxdur. Beləliklə, yəni keçirəm mən əsas məsələyə, Şahinə keçirəm ki, və 21-i demək, bizdə Göyçaydə, Şirvanda 21-i mart keçirdirlər. Demək, 21-i martda keçirdirlər bayramımızı və mən indi qoyacağım Şahinin sonuncu mənə mesajına. Gəlin, qulaqsaq. Bir də axşamın xeyir. Nə var, nə yox, nə tərsən. Bayramınızı təbrik edirəm hamınızı. Oktayan sənin can sağlığı sizə. Uzun ömür, özünüzdən müğayət olun. Bizdə Göyçayda bugün keçirilir də bilirsən. Neçə-neçə belə illərə çıxasız. Qədirov Şahin Sadıqoğlu 1964-cü ildə Göyçaydan anılıb. Qapı bir qonşu olmuş. Uşaqlıq dostumda məndən kəş balaca da olsa. Azərbaycan Xalq Hərəkatının iştirakçılarından biri. Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü. Azərbaycanda erməni qəşbçarlarına qarşı qəhrəmanlıq edən bir şəxs. Sürət Hüseynovun bandası Göyçəyə, Bakıya gələndə onların qarşısına mənimlə birgə çıxan mənim Şahin qardaşım ayın 25-də dünyasını dəyişdi. Mən ona mesaj vermişdim ki, get xəstəxanaya, get xəstəxanaya müalicə, mənim adımdan həvv etsənsə get dedi, vida da elə bilirsən, nəsə dəyişib bir pul istəyəcəklər yenə. Qoy qalsın mənimlə o həkimlərin arasını dedim ki, bizim Göyçayda demək, səhiyyənin başında Qarabağlı yanıbdır. Özü Xocalıdan da get deyilən ki, mənim bədənimdə yaranı mən Qarabağda almışam. Dedi, kim duna baxan? Kim duna baxan? Bir daha de. Kim duna baxan? Nəsə, bunu zorla ayın 24-də göndərdim balmitsiyaya, mesaj göndərdim həkimə ki, Şahini müalicə edin. Çox təəssüflər olsun ki, bir bəhanə ilə pul almaq adıyla onu geri qaytardılar. Bax, budur Heydərizm. Bax, budur. Nə qədər İlham Əliyevdə danışsaq, nə qədər ki, Heydərizm var. Rüşvət, korrupsiya, qanunsuzluq, namussuzluq, şərəfsizlik Azərbaycanda hökm sürəcəkdir. Və Şahin qayıtdı dala, mən həkimlərlə danışdım, dedilər, yaxşı gəlsin. Şahin o qədər qürurlu bir uşaq idi ki, dedi, mən daha ora gedə bilmərəm. Mən də yalvardım, yaxardım ki, sən bizə lazımsan, mən qayıdacam geri, bizim könüllü batalonumuz var Qarabağda, Şahin gəlirəm mən. Ancaq Şahin getmədi və həyatını itirdi. Mənim üçün böyük ikili, xalqım üçün böyük ikili. Maraq üçün zəng etdim qohumlarıma, uzaq qohumlarıma, dostlarıma, hərəkətçilərimə. Deyir ki, Şahini bastırmağa nəzarət qoymuşdular. Bilirsiniz, yadıma Şahmərdan Cəfərov düşür Naxçıvanda, Heydər onu öldürəndə, onu bastıranda nəzarət qoymuşdular. Yadıma Babək Həsərli düşür. O da qazi, o da müharibədə qəhrəman. Babəki saatında bastıranda cəmi 50-60 adam Xalq Cəbhəsi Partiyasının üzvləri getmişdi. Hətta öz kəndçiləri, öz saatlı uşaqları belə gəlmədi onu bastırmağa. Baxmayaraq ki, Babək də, Şahin də, rəhmətlik Şahmərdan da yüzlərlə insanlar vətən üçün döyüşən uşaqları, bax belə biz bastırırıq. Bax gələcək, zaman gələcək, biz Azərbaycanda hakimiyyət bərpa olunanda, Azərbaycan suverenliyi bərpa olunanda mütləq və mütləq hər bir Dağlıq Qarabağ uğrunda vuruşan hər bir kəsə, hər bir şəhid olmuş insanların adına küçələr, məktəblər əbədiləşdirəcək, daha Zərifə Əliyeva parkı və yaxud da Heydərli parkı dikməyəcək, onların hamısı söküləcəkdir.
Şahin Allah sənə rəhmət eləsin. Allah sənə rəhmət eləsin. Mən onunla danışanda soruşdum, necədir vəziyyət Göyçədə? Yeganə adam idi ki, Göyçədən mən onun vasitəsilə küçədə uşaqlarla danışırdım və s. Qalanları qorxurlar. Şahin dedi ki, necə olacaq bir daha de. Ancaq televizora açırsam, dəmir yumruq, dəmir nə bilim nə, dəmir nə bilim nə, bezmişik deyir, daha televizora da baxmaq istəmirəm. Özümə də deyir, nifrət edirəm, biz bundan ortaya buluşduq. Birinci Dağlıq Qarabağ müharibəsində, ikinci Dağlıq Qarabağ müharibəsində. Buna görə mi biz Dağlıq Qarabağı azad etdik ki, bugünlərin Yezidi Kürdləri Azərbaycanda at oynatsınlar. Biri də nə nəslindən, nə qonşusundan belə müharibəyə getməyiblər. Bugün biz bir qardaşımızı itirdik, döyüşən. Mən bir əhvalat danışacağım onun barəsində, bəlkə də sizlərin gözü yaşaracaqdır. Təxminən 89-cu ildə bu Dağlıq Qarabağda müharibə başlayanda mən Göyçəyə getdim. Dedilər ki, Göyçəydən 100 nəfərdən çox könüllülər o vaxtı səhv etməmsə Qubaqlıya ya da Kəlbəcərə getmişdilər. Hələ müharibə orada ort vəkilə gedirdi. Və getdim, onlar böyük qardaşı rəhmətə gedib Faqif bir Yaşar Qazaxıstanda yaşayır. Vidadə isə Göyçəydə yaşayır. Mən bir də deyim, Şahin ailə də qurmadım. Evad da qoyub getmədi bizə. Şahin ailə də qurmadı. Bütün ömrünü azadlıq onunla mübarizəyə sərf etmişdir. Belə getdim, rəhmətli Reyhan xala, bizlər təxminən 50 metrə qabaqda yaşayırlar. Getdim, çox gözəl bir nurlu anası var idi, Allah ona rəhmət eləsin. Rəhmətli atası da çox gözəl insan idi. Əslən, onlar Bığırdandır, Bığır kəndindəndir, amma öz xüsusiyyətli bir insanlar idi. Getdim Reyhan xala, nə tərsən, biraz mən necə olacaq? Şahin atdı bizi və icazəsiz müharibəyə getdi və xəbərim yoxdur onunla. Viradinə soruşdum, Viradə Şahindən xəbər var mı? Dedi ki, məlumatımız var ki, Şuşa döyüşlərində iştirak edir Kəlbəcərdən, Zəngilandan. Ancaq ara sıra Göyçəydən gələndə məlumat yada ki, qorxmayın, sağıq erməniləri burdan biz qovacaq. Bunlar könüllülər, xalq cəbhəsi batalyonu olan bir partiydi. 90 Şahincə artıq məlumat dedim, qaçırdım Kərəkiyə, Kərəkidən sonra qaçırdım Qazaxıstana. 95-96-cı illər idi Göyçəyə getdim, prokurorluqda işləyirdim. Hər dəfə gidəndə Reyhan xalaya dəyirdim. Və o eşitdim ki, o dünyasını dəyişib və indi adını çəkmək istəmirəm, çünki onu da incidə bilərlər. Evlatlarının biri ilə söhbət etdim. Ki, nə tərsində dedi, gecə saat 3 idi. Ya bilirsiniz ki, 98-ci ilə kimi Heydər Əliyev bu milləti aç, yalavac qoydu. ASTV-yə baxmaq, işıq yox, qaz yox, insanlar zülm üçün. Bilə bilə edirdim ona. Bilə bilə edirdi. Və deyir, anam gözün gecə saat 3-dür. Anam can verir, şam yandı. Fikir verir, ne, mən sizə nələr danışıram. Deyir, şam yandırdıq. Anam baxdı, deyir, gözü bizi yaxşı görmədi. Dedi, Allah bunlara nəhlət desin. Sözsüz ki, siyasi Allah deyirdi ki, Allah nəhlət desin. Dünyamı dəyişirəm, balalarımın üzünü də işıqsızlıqdan görə bilmirəm. Bax, budur Heydər Əliyev. Heydər Əliyevin mənası, Heydərizmin mənası budur. Və bizim deyir, bir-bir bacı mən yavaş-yavaş yaxınlaşırdıq, işığı qoyurduq belə ki, ana bax, bizi deyirdi, ay bala, qaranlıqdır, görmürəm sizə, Allah nəhlət eləsin, bunları görüm, işıqsız qalsınlar, dünyamı dəyişirəm və anamı, balalarımı görə bilmirəm. Deyən xala, Allah sənə rəhmət eləsin, sən fəxr edə bilərsən ki, sənin idadi kimi, Yaşar kimi, Vaqif 25-40 ilindən qabaq rəhmət edib, o da bir yaxşı olan idi, vidadi Yaşar və Şahin kimi bir oğul dünyaya gətirmişsən. Yadın, ruhunuz şad olsun. Deyirli əzizlərim, keçirəm üçüncü. 1991-ci il SSR prokurorluğunda işləyirəm. 31-i martda mənə məlumat gəldi ki, atan dünyasını dəyişdi. Mənim atamın bugün anım günüdür. Şəkilini vururam. Mən baxan trollara deyirəm, mən indi deyəcəm, burada onun 9 medalı var.
Amma 36 mı 38 medalı var idi. Qalmırdı uşaq edib böyük qardaşımla, məndən böyük qardaşımla. Təxminən 60-cı illərin 66-67-ci illərdə bu medalları belə korobkanın içində idi. Atamın xəbəri yox idi. Biz də bilmirdik bu nədir. Çıxırdıq. Həyətimiz var idi. 10 sotluq Göyçayda. Üzr istəyirəm mən. Qoz-qoz oynayırdıq bu. Yəni medallarla atırdıq, belə nə oynayırdıq falan filan. Belə-belə bir gün atam rəhmətli gəldi ki, mənim medallarım hanı və atam Allah rəhmət desin mənə bir neçə çubuq desin. Dedim, biz oynadıq, yadımızdan çıxıb həyətdə qalıbdır və axtardıq o vaxtı, demək ki, yerin altından, oradan buradan qaza-qaza 9-unu tapdıq. Bu atamla bağlıdır. İlham Əliyev, bax, mənim atamdır. 1920-ci ildə sən atamdan fərqli olaraq, mayan 9-unda anadan olmuş atam 1918 yaş tam olur və səhərisi Rus-Yapon, yəni hərbi xidmətə gedir Rus-Yapon sərhədində və 1941-ci ildə atam müharibə, Böyük Vətən müharibəsi başlayanda atam ərzə yazıb Ukrayna frontuna gəlir. Ukrayna cəbhəsinə gəlir, o Ukraynanın fəxri vətəndaşıdır və Berlinə qədər atam gedir. Atam mənim Ukraynanın fəxri vətəndaşıdır, biləsiniz. Mənim atam Xarkovu, Kiyevi demək, azad olunmasında böyük bir zastavası var. Onun bir neçə bədənində, təxmin etməmizə 15-20 yaxın qəlpə qalmışdır. Atamdan bir hadisə danışacaq. Hər bir şəxs öz atası, babası, ulu babası ilə fəxr etməlidir. Bəli, baxın, Heydər Əliyevin şəklində burada sosialist əmək qəhrəmanı, Rusların medalı. Bu da Böyük Vətən müharibəsi idi o vaxtı, mənim atamın medalları. Burada bir medal var. Ordin, Velika Çeçnivayna 1. stepeni, 2. stepeni, 2 stepeni var idi və bu milli qəhrəmana bərabər, yəni Sovet qəhrəmanına bərabər, mən tez-tez bunu deyirəm, mədəm Göyçədə də fikirləşərlər ki, niyə bir daha da atası, yəni rəsmi Sovet qəhrəman deyil və atasını qəhrəman kimi verir, bəli, mənim atam qəhrəmandır. Göyçəyə Məli kəndindən çıxmış adamın yaxasında görünmə qədər medal var. Medalların tarixinə baxın. Biri onun Berlin uğrunda gedən müharibədir. Amma hanı Heydər Əliyevdə? Hanı Heydər Əliyevin yaxasında sosialist əmək qəhrəmanı, nə bilim, nə. Beləliyəm, atam bir günlərim oturmuşuq. Mən qalmır, başa düşmürdüm bu müharibə nədir. Atamın səhv etməsə baldır istiqamətində bir neçə qəlpə var idi. Boğazının burasında qəlpə var idi, qollarında qəlpə yarası qalmışdı, yaralar yəni hətta həkimlər onu çıxartmırdı, qəlpəni ki çıxarsaq, demək, onun səhvində böyük bir problem yarana bilər. Bir dəfə atamadım ki, ata, bu müharibədən biraz danışdı, hər gün bizi gidip müharibədən danışardı, bir gün belə bir əhvalat danışdı. Mənim atam Ukrayna cəhvəsində kəşfiyyatçı olubdur. Eşidirsən mi, şərəfsiz, beygiriyyət, namussuz, arvadı, qızı, paşa uğraş. Eşidirsən mi, sən dədəndən fərqli olaraq, mən atam kim olmuşdur? Mən indi ulu babalarımın da şəklini göstərəcəm sənə. Ulu babalarımın da şəklini göstərəcəm. Ulu baba, ulu nənələrimin 19-cu əsrdə, 1830-cu ildə mənim Abdülhamid Qazıyev və mənim xanım ulu nənələrimin şəklini göstərəcəm İlham Əliyev sənə. Sonra baxarsan, kimdir mən sual verirəm sənə? Mən sual verirəm. Baxın, əzizlərim, 180 il bundan öncə mənim ulu babam, anamın ulu babası Abdülhamid Qazıyev və ulu nənəm. Baxın, 1835-ci ildə Azərbaycan tarixində Göyçayın Məli kəndində evimizdə Rus-Türk məktəbi açan bu adam ziyalı. Bunun geyiminə, bunun xanımının, ulu nənəmin paltarına, geyiminə baxın. Sonra get Əlirzaya bax, əlində kisə olan Əlirzaya bax. Baxın, 100 neçə il, görün nə qədər keçib, 200 ilə yaxın vaxt keçibdir. Bunu mən arxivdən çıxartmışam. Baxın, Göyçayın Məli kəndi nə? Göyçayın Məli kəndinin enciklopediyasına baxın, görün. Mənim babam kim olmuşdur və o Dumanın üzvü olmuşdur. Bəli, o vaxt Rus imperiyası idi, Dumanın üzvü olmuşdur. Mənim atam, mənim ulu babalarım Azərbaycanı, bizim ulu nənəmizin evi də bu günləri, bax bu Paşayev ilə
Mehriban'la onların ikinci mertebede olurdu. Paşayev üçüncü sonradan gelmişler oraya. Ve bu Əzbəyovun heykeli vardı. O heykelin dağında Krivoydon var. Mənim nənələrimin əsabələri de o yerdə qaldılar. Nəsə, beləliklə atamdan danışıram. Atam dedi ki, yəni o razveçik olmuşdur. Atam, bugün atamın anam günüdür və onu yada salmaq lazımdır. Və demək, atam deyir ki, biz üç nəfər, bir erməni, bir rus, bir də mən. Demək, bizi göndərdilər razveçikə, kəşfiyyata, hər hansı partlatmalı idilər onlar, atam ki, atam deyir ki, mən getdim partlatmağa, yəni minanı qoyduq, həmən ərazinin körpü olub, nə olub, yaxşı yadındadır, 50 ilin söhbətidir. Atam bunu partladanda özü, demək, yaralanır. Və bu erməni və bu rus, təsadüfə baxın, erməni və rus, bunlar mən kötükdən düşmənimdir. Erməni və rus atamı ölmüş bilib qaçırlar. Və atam iki gündən çox, atam deyir ki, iki gündən çox, yəni özümdə olmadım, bir də ailəmdə gördüm, qospitaldayım, travma almışdım. Və bir 5 3 ay, 4 ay deyir qospitalda olandan sonra özümə gəldim və geri qaydanda eşitdim ki, bu Erməniyə və Rusa Sırtva qəhrəmanı adı veriblər. Anlayırsınız mı nə demək istəyirəm? Yəni planı həyata keçirdən və bilavasitə isponitil, yəni bilavasitə əmri icra edən mənim atam, milli qəhrəman, Sovetlər qəhrəmanı adı alan erməni və rus. Başa düşürsünüzmü nə qədər? Mənim bu atamı, əziz atamı, mənim ürəyimi, mən bilmirəm, mənim atamın qəbrini vandal etdirdi. Bu beqiriyyət, şərəfsiz, namussuz, arvad fahişə, ana zərifə fahişə, qızlar fahişə, dədə oğraş, gey, baba kisəçi. Əlbəttə, baxın, mənim babam, Mənim Qazıyev Göyçəkdə yer aldı, hamamı dikənlərdən də biri olub və eşitliyim elə qızıl pulla Əlirzanı Yerivandan gətirib Göyçəkdə bəylərin əlini əyrini təmizlətdirməzdir. Təmizlətdirilmiş, kisəliyirmiş. Bax, indi özünüz fikirləşin də, Niyə mən bu xəsiyyətli insanam? Niyə bu xəsiyyətli insanam? Bir dedim, axırın demədim, mən Yerevanda olanda mənə həbs edəndə məhz atam Yerevana gəldi və öz nüfuzundan istifadə elədi və məni buraxdırdı. Bir dedim, dalın demədim, yəni mən həbs çəkmədim. Atanın ucubatından atam gəldi, qəhrəman atam. Və komandirlə görüşdü, məni həbsdən azad etdilər. Atam ömür boyu mənim zövbümü çəkir. 1982-ci ildə hərbi xidmətdən qayıdıb Xarkova Hüquq Akademiyasına girmək istədim və Xarkova getdim. İmtihan verdim. Dünya tarixində belə şey olmayıb. 1-5, 1-4, 2-3 aldım. Və atsat balım 5 idi, mən institutda qəbul olmalıydım. Dünya tarixində görünməyən bir şey, baxırlar ki, kimdir bu? Azərbaycanlı hüquq fakültəsinə girib, o vaxtı Xarkovda hüquq fakültəsinə girmək belə mümkün deyil idi. Və yanımda da rəhmətli atam da minlə Soçi'da istirahat edirdi. Atamın yanına getdim və mənə məktub gəldi ki, güya mən birinci imtihandan iki almışam və məni institutdan yəni qəbul olunmadı və atamla biz Xarkova qayıtdıq. Atam, demək, bizim institutun rektoru vardı, Maslov, Vladimir Filipovich, Geroy Sovetski Soyuz, bir ayağı da yox idi, Strahov vardı, Nikolay, Geroy Sovetski Soyuz. Atam girdi onun qəbuluna, rektorumuzun qəbuluna. Mən də gözləyirəm, mənə deyir ki, nə tərin üstə girmişsən, deyirlər, birincidən kəsilmişsən siz. Sənətlər var məndə. Beləliklə, Maslov. Atanı tanıyandan sonra deyib ki, bəs, bir səhv oldu, elə bildik, bazar uşağıdır, biz bilmirik ki, onun atası qəhrəmandır. Yəni, biraz atamla danışıblar, mənim adam birinci Ukrayna frontunda, o ikinci Ukrayna cəbhəsində vuruşub, ümumi adamları tanıyıblar, deyib ki, gələn imtihansız gəlsin, girsin, deyib yox, atanına deyib yox. Necə yana gələn gəlsin, mənim uşağım institutda daxil olubdur. Sonra Strahovla görüşdü, dedi, gücümüz çatmır. Belə atamla Kiyevə getdik. Bərpa eləmək üçün hüquqlarımızı. Kiyevdə biz, demək, Ali Mastov dedi ki, ancaq Ukrayna təhsil naziri bunu bərpa edə bilər. Mümkün deyil, biz artıq onu institutdan qovmuşuq.
Beləliklə atamla getdik, atam girdi, cavan idi onun yanına, təhsil nazirinin yanına, danışdı, o knopkanı bastı, Maslova qayıt, dedi ki, o komis devredi. Я говорю, не могу понять, что это такое. Вы выгнали с института героя Советского Союза, сына, да, героя Украины. Это так или не так? Мастов, герой Советского Союза. Dedi ki, bəli, ona qarşı haqsızlıq etmişik. Və mən atamla, atama dedilər ki, gedin, narahat olmayın, biz sizə cavab verəcəyik. Sentyabr ayı, sentyabr ayının da 1983-cü ildə atamla Soçiyə gəldi, sonra Kislovodskaya və Yesentükədə ailəmiz orada istirahat edildik və bir ilə sentyabr keçdi, oktyabr keçdi və noyabrda küçədə məni uşaqlar araya qoydu ki, yalandan üstə girmişsən, filan filan. Və o şah xəbəri aldıq, keçmiş Moskva, Kiyev, nə qədər dövlət olu olsun, hörmət var idi. Yəni, Ruslarda şərəfsiz də olsa, Rus, yox, Rus imperiyası, hörmət var idi müharibədə iştirak edənlərə, Azərbaycandakı kimi yox. Deyirlər, demək, bizə məktub gəldi ki, biz üzr istəyik və fikir verirsinizmi? Noyabrın 15-də atam mənə pul verdi və mən qayıtdım Xarkov Hüquq Akademiyasinə, Hüquq Prokuror Fakültəsinə məni qəbul etdilər və beləliklə mən bitirdim və yeganə Azərbaycan oldum ki, mənim demək, prokuror orqanlarına göndərdilər Nikolayev şəhərinə, Nedir və s. Mən atamdan danışıram. Bax, mənim bu atam vətən üçün bu qədər canım qoymuşdur, dövlətimiz üçün bu qədər vətən demək, uğruşmuşdur, belə də hər şey etmişdir. İlham Əliyev. Sən dədən oğraş kim olmuşdur. Hə? Şərəfsiz, beygiriyyə, namus. Mənə deyirlər ki, bir daha İskəndərli sənə yaraşmaz, sən səhsət, sən Azərbaycan gələcək üç nəfərindən birisən. Niyə? Bəs mən nə idim? Nə idim mən? Gecələr yuxuma girir. Anam sağ idi. Anam evdə ustaq etdim 93 yaşından 97 yaşına qədər 5 il evdə ustaq etdim. Bütün qohumlarımı işdən çıxartdın, evimi yandırdın, atamın qəbrini. Ay şərəfsiz, ay beygiriyyət İlham Əliyev. Sən Azərbaycanda elə bir cinayət törətmisən ki, prezident deyil. Ola bilsin ki, müəyyən bir vaxtda mən də canımı tapışırım və hədə. Amma sənin trolların mənə qulaq asır, sənin KGB mənə qulaq asır. Səninlə belə tüm nəslimin meydin qəbrini yandırsan da xeyri yoxdur. Mümbit şərait yaranan kimi. Mən sənin dədən, o şərəfsiz bilgiriyə 91-ci ildə Qudret Həsənquliyevin dediyinə görə əxlaqsız qadının cinsiyyət orqanına qarşı belə deyək, lezbiyanlıq edən sənin atanın qəbrini deport elətdirəcəm. Yox, sonra fikirləşim, deport niyə etdirəm? Elə buraxaq biz şeylə, maşından, sümüklərini bırax, demək, meydana, azadlıq meydanına qədər qoz sümüyü olsun. Qoy bütün millət milyonlarla insan gündə onun sümüyünün üstündən keçsinlər. Anan, nə qarşı edəcəm? Nə edirsən, et, get mənim bacılarımı, qardaşlarımı, nəyi var öldür, nə istəyirsən elə şərəfsiz, beygiriyyə, dəmir yumruq deyənlər də sənə, onu sənin kimi şərəfsiz və uğraşdılar. Beygiriyyə, mən səninlə siyasi mübarizə aparırdım. Mən səndən siyasi mübarizə aparırdım. Harada görünüb ki, siyasi mübarizə aparan şəxsin ermənilərdə yoxdur, gürcülərdə yoxdur, ruslarda yoxdur, türklərdə yoxdur. Dünyada elə bir millət yoxdur ki, İlham Əliyev kimi, Yezidi Kürdü kimi şərəfsiz olmasın. Amma bunlar da var. Ha, beygiriyyət, ay oğraş, ay şərəfsiz. Hücum elətlərində mənə Gürcistanda, Azərbaycanda pul verərdin, məni öldürdürərdin. Mənim atamın qəbri ilə nə işim var idi? Mənim atamın, o ateyn ateyn deyir, o yeraz oğraş. Allah mənə imkan versə, sən eşidirsən, bilirəm, mənim sıxışlarım sənə çatır. Allahıma and olsun. Ramazan aydır bu günləri. Mənim nəslimə qənim olsun. Əgər mənə qismət olsa Azərbaycana qayıtmaq, nəslindən bir nəfəri də qoymayacağım ki, meydə Azərbaycanda qalsın. Sənin özünə dədənin qəbrini işətdirəcəm. Sənin özünə, ananın qəbrinə, anandan qəbirdən çıxardıb, belə deyək, səndən imtina ərzəsi yazdıracağım. Sənin özünə, belinə şələ vurub dədənin sümüklərini, ananın sümüklərini Azərbaycandan deport.
Granitsiya kimi İraka. Sonra isə səni mühakimə edəcək. Şərəfsiz, beqiriyyət, namussuz. Bu mənim atama qarşı deyil idi. Sən müsəlman dünyasına, İslam dünyasını təhqir etdin. Sən Böyük Vətən müharibəsində o şərəfsiz Putinə yazmışdın mən. 1 milyon şəhid olmuş, canını qoymuş Vətən müharibəsində veteranlara qarşı etdin bunu. Sən İslam'a qarşı etdin, sən bütün Göyçəyə qarşı etdin, sən bütün Şirvana qarşı etdin bu cinayəti. Sən şərəfsizsən, beqiriyyətsən, namussuzsan. Ramazan ayı mənə qənim olsun. Yer üzündə elə bir var dövlət, elə bir çəkidə olan brilliant qızıl yoxdur ki, mənə verəsən və mən səni bağışlayam. Mən səni bağışlamaram. Bağışlayardım evimi yandırdırmışsan, nə bilim, yer azlar bağıma köçüb. Hər şeyi bağışlayardım. İki şeyi bağışlamaram sənə. O uşaqları da işdən çıxartdırdın, ac yalavac qoydun. Bağışlayardım hər şeyi sənə. İki şeyi bağışlayardım. Atamın qəbrini və anamın ev dustaqlığımı. Mənim atamın və anamın ruhları qarşısında bir borcum var. Bir borcum var anamın ruhu və atama qarşı. Gecələr anam da yuxuma girir, atam da yuxuma girir. Anam ölməmişdən qabaq mənə vəs etdi ki, bala, mənim balam deyilsən, tayfını bunlarda qoysan, şərəfsizsən sən, beqiriyyətsən sən, namussuzsan sən, namussuzsan, qeyrətsizsən, fikir verin, dəmir əl, dəmir nə bilim nə, dəmir kişi də, kişinin dəmir əqidəsi olar, kişinin dəmir, nə bilim, vicdanı olar, namusu olar. Beqiriyyət oğlu, beqiriyyət, 3 sənə qız uşağını türməyə basmışsan. Bugün balalarımızı, bugün Qubad İbad oğlunu, Topik bəyin dünyaya gəlməmiş nəvəsini hələ ana bətnində qətl edirdin. Sən oğraş, sən şərəfsizsən və mən bilirsiniz ki, Azərbaycanda COP29 tədbiri keçiriləcəkdə iqlimlə bağlı mən noyabrə qədər xalqıma hazırlayacam. Yüzlərlə dövlətin nümayəndəsi gələcəkdir ora. Mən müxalifətə müraciət edəcəm, mən xalqa müraciət edəcəm. Onlar Azərbaycana gələndə biz öz nifrətimizi bu Yezidi kürdlərinə bildirməliyik. Bir də elə bilməyin ki, mən danışanda öz hayfımı çıxıram, trollar yazacaq idadı. Yox, sən mənim atamı qəbrini yox, sən yüzlərlə, minlərlə şəhid balalarımızın qəbrini təhqir etmişsən, qazilərimizi təhqir etmişsən. 3000-dən çox sonunda Dağlıq Qarabağ müharibəsində dünyasını dəyişmiş bizim şəhidlərin qanı ilə Dağlıq Qarabağda müstəqilliyimizi bərpa etdirilməsini sən özünə çıxırsan. Şərəfsiz, arvadova şey geyindirirsən, hərbi paltar, debil cədva hərbi paltar, iki qızın paşa qızları var, hərbi paltar geyindirsən. Onlar nə vaxtdan hərbiçi olurlar, nə vaxtdan mehribar, bəli hərbiçidir, amma başqaları ilə pasteldə hərbiçidir. Qızlarındır. Bədbaxt oğlu, bədbaxt. Oğul debil, iki qız faşə, ana faşə, arvad faşə, nəsil faşə. Beqiriyyət, sən öz ailənin, öz arvadının, öz qızlarının qeyrətini qoruya bilmirsənsə, buradan mənim millətimin, dövlətimin qeyrətini qoruya bilərsən. Və buradan bir daha deyirəm mən, heç kəsdən də çəkinmirəm. İlham Əliyevin kişiliyi varsa, Oruç Zahiddir, 5-ci ruka arvad alan oğraş bizi terrorla hədələyir. Mən çəkinmirəm və deyirəm İlham Əliyevə, deyirəm İlham Əliyev cinayətkardır, terroristdir, genosid edir və yüz illərlə Azərbaycan xalqına qarşı törədilmiş Rus imperiyası tərəfindən genosidi. Sən bu günlərim heydərizm 50 ildir mənim xalqıma qarşı genosid edirsən. Şərəfsizsən sən, bir də öz xalqıma, Azərbaycanda yaşayan bütün millətlərə, xüsusən Azərbaycan türklərinə, Azərbaycan talışlarına, Azərbaycan tatlarına, ləzgilərinə, Azərbaycan avarlarına, Azərbaycan yahudilərinə, Azərbaycan ruslarına fərq etməz. Müraciət edirəm, bizim hamımızın bir düşməni var, heydərizmdir. Biz fikir verin, Putin nə edir, bu da onu edir. 5 apreldə Paşinyan Amerika dəvəti ilə Brüsselə gəlir. Avropa İttifaqı və Amerikanın Paşinyanla artıq müqaviləsindən xəbərimiz var. Hərbi müttəfiqlik imza atırlar. Beqiriyyət, şərəfsiz, namussuz. Hara aparırsan mənim xalqımı? Hara aparırsan artıq 10 mindən çox ermənilər Azərbaycan sərhədində
düzülüblər, bunu heç kəsə sirr deyil. Sən bizi uçuruma apardın və o şərəfsizlər, o hansı ki o trollar, biqriyyətlər, namussuzlar sizə deyilər. Biz Azərbaycanda demokratik hakimiyyəti bərqərar edincə bir il müddətinə edərizmdən azad olunandan sonra, trollar məhv ediləndən sonra Avropaya göndərilmiş KGB agentləri, Azərbaycanda olan suqqalar, biqriyyətlər millətindən asılı olmayaraq hamısı fizik tərəfdən qanlı onlara qarşı tədbir görməyəcəkdir. Əzərim, bugün Azərbaycanın millətinin soyqırım günü faktiki bugün deyil. 100 il Rus imperiyası, 50 ildir Heydərizm bu xalqa qarşı genosidlərdir. Mən yenə də sizə müraciət edirəm. Baxın, baxın, paylaşın, İdadi İskəndərli YouTube kanalına üz olun. Bir də mən axı sizə deyirəm, elə bilirsiniz ki, mən üzr istəyirəm, İlham Əliyevi belə deyək də sevmirəm ona görədir. Yaxşı, bunu da mən Heydər Əliyevin vəsiyyəti Azərbaycanda böyük Kürdistan dövləti mən demirəm. Türk millətçiləri deyir, əzizlərim, qulaq asın. Salam aleyküm. Buradan ben bütün Azərbaycan halkına selam sevgilerimi gönderiyorum. Bakın kardeşlerim, 96-97 yılda rahmetli Haydar Aliyev, oğlu İlhan Aliyev ve etrafındaki general beyler diğerleri hepsi benim yanımda Kızıl Kürdistan'ın bayrağını öpüp böyle alınlarına vururdu. Yani bu topraklar Kürdistan toprağıdır diyordu. Ben bu sesimi bütün Azerbaycan halkına ilettim. Şimdi ben duyuyorum siz oradaki Kürt vatandaşları incitirlermiş. Halk yani orada Nevruz kutlamış, Kürt gençlerine saldırmış. Kardeşim Kürt gençlerine neye göre saldırırsınız? Halk kendi halinde. Sizin başınızdaki cumhurbaşkanlarınız, generalleriniz hepsi Kızıl Kürdistan'ın bayrağını öpüp başlarına vuruyordular. Eninde sonunda diyordular biz imza atmışız. Nahçıvan, Gence, Kubatlı, Karabağ'ı, Zengilan, buralar hepsi Kürdistan toprağı olacak dediler. Kızıl Kürdistan olacak. Hemen Türkiye için de Sivas'tan o yanı ta Irak'ın bir kısmına kadar, Suriye'nin bir kısmına kadar Büyük Kürdistan devleti olacak diyordu. Bunu Azerbaycan prensetleri diyordu. Azerbaycan Cumhurbaşkanı'nın reisleri diyordu. Haydar Aliyev'in de hayatını kurtarmışım ben. Bakın bunlar benim amca çocuklarım. Haydar Aliyev benim babamın amcası oğlu, İlhan Aliyev benim amcamın oğlu, General Beyler bizim amca çocuklarıdırlar, dayı çocuklarıdırlar. Hepimiz birbirimizi tanıyoruz. Bu adamlar Azerbaycan'da da bana bir sürü işleri düştü. Bunlar için bir sürü bedel ödedim ben. Babalarının hayatını kurtardım. Hepsinden de daha da bana halen vefa borçları var. Daha benim emeklerimin karşılığını da vermemişler. Milyon, katrilyon ev dolusu para verseler benim emeklerimi veremezler. Benim yanımda Haydar Aliyev, İlhan Aliyev, General Beyler Eyüboğ, diğerleri hepsi benim yanımda Kürdistan bayrağını öpü başlarına vuruyordu. Gence'de ben General Beyler'in amcası oğlunun cenazesine gittim. Çıksınlar beni yalanlasınlar. 97-98 yılda General Beyler'in akrabası vefat etmişti. Gence'de biz gittik. Geçmiş olsun diye yani başsağlığı dileme. Orada Kürdistan bayrağı, Kızıl Kürdistan bayrağı sallanıyordu. Haydar Aliyev bizzat benim yanımda Kürdistan bayrağını böyle öptü, alnına vurdu. Boşu boşuna halkla Azerbaycan'daki Kürt gençleriyle gidip orada dava açmayın. Onların suçu yok. Sizin başınızdaki reisleriniz, prensetleriniz, cumhurbaşkanınız Kürdistan bayrağını öpmüş. Kızıl Kürdistan'ı tanıyoruz demiş. Selam, saygılar. HKB'de Barış Başkanı Şemsettin Başak, Almanya'dan, Avrupa'dan hepinize bucak dolusu selamlar gönderiyorum. Əzizlərim, yaxşı deyirsiniz ki, Vidadi İskəndərli deyir. Bu yaxında İran televiziyasından rəsmi Kürdün müraciəti oldu İlham Əliyevə. Düzdür, düzdür. İndi Avropadan türklər, milliyyətçi türklər müraciət edirlər bizə ki, nə vaxt ayrılacaqsınız. Mən yenə də deyirəm, fərq etməz qoy İlham Əliyev Kürd olsun. O erməni olsun, nə olur olsun, ancaq vətənimə qulluq etsəydi, ancaq millətimə qulluq etsəydi, qanuna qulluq etsəydi, öz heydərizm ideologiyasını yox, qanunu aliliyini demək tətbiq etsəydi, mən İlham Əliyevi müdafiə edərdim. Və bu günlərin fikir verir. Hələ də Avropada, Amerikada, mən adlarını çəkmək istəyirəm, İngiltərədə və digər yerlərdə blogerlər, jurnalistlər hələ də anlamayıblar, hələ də başa düşmür.
Biri-birini sapkın deyirlər, biri-birinə nə bilim nə deyirlər. Biri deyir, mən Frances xalq cəbhəsi pisdir, o birisi deyir Frances pisdir, o birisi deyir Frances pisdir. Biri-birinizi yiyə-yiyə gedirsiniz. Federizm ideologiyasının əsas səbəblərindən əsas bilir ki, parçalar hökmüsür. Nə vaxt biz anlayacağıq ki, bizim hamımızın düşməni birdir? Nə axtarırsınız, kimi axtarırsınız? Görünən dağa nə bələdçi? Mən yenə də deyirəm, nə axtarırsınız, kimi axtarırsınız? Kimi axtarırsınız, ağaqlı oğlan mı axtarırsınız? Bu günlərim siyasi əqidəsi olmayan, dədə anasının qəbrinin yerini bilməyən, şərəf və ləyəqətsiz, bir söyüş maşını olan, bir beygiriyə, bir namussuz, bir yox, bir neçə. TikTok açmaq olmur. Bilə biləyidir bunu. Edərizm bilə biləyidir ki, qızlarımızın, evlatlarımızın əqidəsi pozulsun. Baxın, Edərizm dövründə bir dənə, kimdir Azərbaycan televiziyasına aparan? Mən baxmamışam, baxmıram. Deyir, eşidirəm sosial şəbəkədən Zaur 1, Zaur 2, xoş qədər, Elgiz, nə bilim, nə. Ancaq üzr istəyən faşə verilişlər, hanı bir dənə milləti təbliğ edən, hanı bir dənə qazilərə dayaq olan, şəhidlərə dayaq olan, hanı bir patriotizm, yəni milli baxımdan təbliğat maşını varmı? Hə? Azərbaycanda təbliğat maşını varmı? Azərbaycanda türkçülüyü, Azərbaycanda milliyyətçiliyi təbliğ edən bir proqram varmı? Heç belə baxanda Avropada da bəziləri adlarını çəkmək istəmirəm, ancaq ciblərini güdürlər, amma özlərini müxalifət kimi qələmə verirlər. Ayılın, əzizlərim, ayılaq, milli şuurumuzu Vidadə İskəndərli YouTube kanalına neçə aydır sizə deyirəm, üzv olun. Elə verilişlərim var ki, 100 min, 200 min adam baxır. Elə veriliş var ki, dünənki verilişimə 4500 adam baxır. Amma mən milyonluq insanlara müraciət etmişdim. Xalqıma, Rusiyada yaşayan qardaşlarımıza, şərəfsiz, beygiriyyət, namusu olmayan Oruç Zahid, 5-ci Ruka, dayısı Fəzail Dıqamalının katibəsi olmuş, üzr istəyirəm, yanında 2 Dıqamaldan olmuş uşağı yanına gətirən bu günləri Milli Məclisdə İnsan Haqları Komitəsinin sədridir. O birisi arvadı fahişə, beygiriyyət, arvadını Kamaləddin saxlayan Qüdrət Həsənquliyev onun mavinidir. Hər ikisi QÖ prezidentliyə namizəd olub, hər ikisi də əslən Qərbi Azərbaycan kürdləridir. Niyə? Deyir ki, Zahid Oruc, Rusiyada vəziyyət pisdir, Rusiyada yaşayanlara müraciət edir. İncikliyim var, hamınızdan incikliyim var. Rusiyada yaşayan 3 milyon, 4 milyon Azərbaycanlı bomba düşür, gedib qaçışqa satırlar. Millətin hər kim olursa olsun ləyəqəti, şərəfi, namusu hər şeydən üstündür. Mən fəxr edirəm ki, mənim atam və mən də, babam da, ulu babam da, nəslim də şərəfli, ləyəqətli ömür sürürük. Nə olsun pulumuz yoxdur, hər şeyimizi əlimizdən alıblar. İlhamın 200 milyardı var, qeyrəti varmı, namusu varmı? Nəyi var İlham Əliyevin? Heç nəyi yoxdur. Belə götürəndə onun pulu da olmayacaqdır. Və Oruç Zahid deyir ki, və o debil, Siyavuş Novruzov deyir ki, sərhədləri, quru sərhədləri 3 ildə açmırlar. Təhcə Gürcüstan verdiyi məlumata görə, ildə 2 milyon Azərbaycanlı Gürcüstana istirahətə gedir. Azərbaycan 500 dəfə səfalıdır Gürcüstanda. Niyə? Sual edirəm, niyə? Gürcüstana gedirdilər istirahətə. Ona görə ki, orada ucuzluqdur, gözəldir, azadlıqdır, hər şeydir. Azərbaycanda gedib restoranda tutub bir keçörək yiyəsin, civarə işə atacaqlar. Deyir ki, quru sərhədləri, demək, Siyavuş şərəfsiz deyir ki, dana güdən, quru sərhədləri açılmanı istəyən deyir, narkotika daşıyanlar. Beqiriyyət olur, beqiriyyət. Tamojna əlinizdə, sərhəd qoşunları əlinizdə, ikisinin də böyüyü kürddür. Haradan keçidlər narkotikanı? Bir, məntiqsiz. İkinci Zahid Oruc deyir ki, milyon yarım Azərbaycanlının ərazimizə keçməsinə öz vətənimizin evlatlarını biz imkan verə bilməliyik, çünki destabilizasiya edəcəklər. Öz vətəndaşlarımızı vətənə qayıtmağa qoymurlar. İndi mən sizə sual edirəm, bu vətən bizimdir mi, sizindir mi? Yox, bu vətən bir qrup
bir grup Yeras Yezidi Kürtlərinindir. Qərbi Azərbaycanlılar yox canım qurban onlara. Kim Heydər Əzmə qarşı mübarizə aparırsa, baş əhrəmanların qarşısında. Kim vuruşubsa, baş əhrəmanların qarşısında. Lazım deyil mənə, belə deyək, başqa-başqa yarlıqlar dikməyə. Beləklə, bugün Azərbaycanda soyqırımda və bilin, anlayın, mən sizə müraciət edirəm. Ola bilər, ola bilər ki, mənim də həyatım kaybedə bilərlər bunlar. Bunlar da sən gözləmək olar, 7 dəfə həyatıma sülqəst olubdur. Bəli, mən demişəm, bəli, yenə də deyirəm ki, məni çıxartdılar 2018-ci ildə özümdən. Bəli, problemlər oldu, dözə bilmirdim. Anam ev dustağı, atamın qəbri elə, bacı uşaqları işsiz, evdə yemək yox, heç bir şey yox. Bəli, çıxartdı İlham Əliyev mən özümdən. Evi yoxdur, mən yavaşdan avilsin. Mən bərpa olundum indi, yenə də artıq bir ildən artıq da öz təbliğatımı aparıram və əl çəkməyəcəm də. Sona qədər əl çəkməyəcəm, amma sizə sual verirəm. Bizim balalarımız türmədə yatırına görə ki, siz rahat yatasınız. Bizim balalarımız zülüm çəkirlər ona görə ki, siz rahat olasınız. Biz hər şeyimizi itiririk buna görə ki, siz xoşbəxt olasınız. Özünüz özünüzə sual verin. Siz nə edirsiniz? Biz nə edək? Bəli, İlham Əliyev artıq bir neçə ildə mütəşəkkil formada 100 minlən çox Kürt mafiyasına qulluq edən bir polis rejimi yaratmışdır. Kamaləddinin əlində 35 milyard pul var, 5 arvad saxlayır. Ziya Məhmədov, Kürt, Göyçədən bir yaxud danışdım, o Qərəməryan qəzasından danışdım. Ziya Məhmədov nazir olanda, bu Kürt Ziya Məhmədov nazir olanda bir xalası oğlu var, şərəfsizində Ucarın icra başçıdır. Mən sonra Məhmədova Göyçənin icra başçıydı. Göyçəy çayının 15 metrə aşağı daşlarını darıqlar əl çəkmədik. Dinmirdik. Sonra Qərəməryanda Çınqıl Dağı deyilən handakı ermənilərlə türklərin, bizim Göyçəylilərin davası olmuşdu. Orada mənim babamın, babalarımın qanı var idi. Və o Çınqıl Dağının üçündən ikisini Ziya Məhmədov əritdi, İpək yoluna vurdu. Mənim babamın qanını, babalarımın qanını İpək yolundan altdan vururdu və demək aformut edirdilər ki, güyə bunu Qalandiyadan gətirirlər. Mən getdim oranı çəkdim, orada Çınqıl zavodu deymişdi Ziya Məhmədov. Getdim oranı çəkdim, göndərdim bu şərəfsizə beqriyyətə ki, neymişsiniz, neymişsiniz ey şərəfsizlər? Ulu babalarımızın qanı gecələr uşaqlar deyir ki, o Qərəməryan dağlarına çıxanda ölmüş babalarımızın afı, ufu bürüyürdü gecələr. Nə etdiniz? Göyçayda Sulqay qalası deyilən bir ərazi var. Göyçayın tarixinə girin. Min illərlə tariximiz var. Bunu erməni də etməz, amma bu kürtlər edil. Göyçayda bir muzey var. Və Göyçay Sulqay qalasında milyonlu eramızdan əvvəl tapılmış müəyyən bir qab, qacaq, nə bilim, hər şey var idi, muzeyə qoymuşdur. Mənsurə Məhmədova, Moskvada taşanka sürəni gətdi, Ziya Məhmədov icra başçısı Göyçəyə qoydu. Bizim muzeyi söhdülər, milyonlarla tarixi olan muzeyimizi, əşyaları söhdülər, orada Heydər Əliyev muzeyi söhdülər. Göyçəyin mərkəzində bizim babalarımızın, mənim babalarımın 1941-45-ci ildə dünyasını dəyişmiş qəhrəmanların adına Sovetlər Birliyində abidə ucalmışdı. Biz ana heykəli deyirdik, Göyçaylılar bunu bilir. Orada təxminən min neçə nəfər idi yadımdan çıxıb insanların, üç babamın, üç atamın əmsi uşaqlarının adları həkkə, qızıl hərflərlə həkk edilmişdir. Mənsurə Məhmədova traktora qoymunu söhdürdü. Göyçayın şəhidləri Əlikərim parkındadır. Biz ora gedirdik, kül qoyurduq. Gelin baxın Göyçayın Əlikərim parkına. Həmən o hansılar ki, müharibədə 300-dən çox şəhid olmuş uşaqların qəbrini 5 metrlik demək divarla hörüblər. Göyçayda Sabir bağı deyilən bir bağ var. Orada Böyük Mirzə Rəhbər Sabirin heykəli var idi. Gedin baxın mənim göyçaylılarım hardadır Mirzə Rəhbər Sabirin, bizim mədəniyyətimiz, bizim fəxrimiz, millətimizin, mən bilmirəm necə adlandırım,
Millətimizin canı, millətimizin tarixi abidəsi Mirzə Ələkbər Sabiri o Mənsur Məmmədov Sabir bağını satdı bir makifə mırov prava satılan yerdə onun müdürünə satdı bir şadlıq evi. Orada çayxana, burada şadlıq evi. Sabir bağından heç nə qalmadı. Bir günlərim 2000 səhv etməmsə 2000-ci illər idi. Getdim Göyçaya Sabirin heykəlini axtardım, tapa bilmədim. Getdim gördüm Göyçayda şahmat məktəbi var Sabir bağının qavaşında. Belə axtardım, soruşdum hanı Sabir? Mirzə Ələkbər Sabirin heykəli hanı? Dedilər ki, küncdədir. Uşaqlar axşamlar ora tuvalet kimi istifadə edir Mirzə Ələkbər Sabirin heykəlinə işləyirlər. Başa düşürsünüz məndən ağladım. Ey Mirzə Ələkbər Sabir, sən sağ olsaydın, nə yazardın bu heydərizmdən? Yenə də fəhlə özünə insan hesab edirmi indi? Yoxsa hansı şeir yazardın ki, bu millətə, bu millət ayılsın, bu millət dursun, öz türkliyini sübut etsin, öz millətimizi özümüzə qaytaraq Mirzə Ələkbər Sabirin heykəlinə işləyirlər. Mənim atam Sovet Dura qəhrəmanı heydərizm ideologiyası onun qəbrini heyvandal edirlər. Göyçayın muzeyini sökürlər, gedin Bakıya, baxın, həmən o, bu günlərin biz şəhidlər xiyabanı keçmişdə o minlərlə insanlarımızın şəhidlərin qəbri olmuşdur. Heydər Əliyev söhdürdü onu, şolmayan heykəlin qoyub. Necə izah edeyim, nə deyim sizə? Nə deyim ki, bu millət artıq bilsin, başa düşsün, anlasın. Nə deyim ki, bu millət anlasın, oruçluq bayramıdır, Ramazan bayramıdır bu günlərim. Və istərdim ki, bir şeir var, onunla bitirək. Qoy, dindar qardaşlarımız məndən inciməsinlər. Qoy, heç kim məndən inciməsin, əzizlərim. Qoy, heç kim məndən inciməsin. Və yəqin ki, indi mən tapacağım onu. Demək, Türkiyədə o şeiri səsləndiriblər, mən üzr istəyirəm, mən bilmirəm, Əli Kərim, Göyçayın Əli Kərimi nələr yazıb ki, Əli Kərimin heykəlinin arxasında nəşə çəkirlər səhərə kimi cavanlar. Bax belə, əzizlərim, bax belə. Demək, görüm tapa bilirəm mi, bir... Diqqətlə qulaq asın, diqqətlə qulaq asın, yəqin ki, yox, qoyun saxlayaq gələn dəfiyə, orada Ramazana aid bir şeir var. Əzizlərim, bilin, anlayın, prezident də yalan danışa bilər, siyasətçi də yalan danışa bilər, nə bilim, ticarətçi də yalan danışa bilər, müəllim də, tarixçi də yalan danışa bilər, ancaq yalan danışmaz Allah yolunu gedən insanlar, Allaha inanan insanlar orucluq qarnını belə deyə istirahət üçün etmirlər. Orucluq Allahın, Quranın bizə qoyduğu bir neçə qanunlardan biridir. Nəyinə lazımdır yalandan oruc tutmaq? Bir misal da deyim, bununla da sağollaşacağım sizinlə. Bir dəfə Polis Nəzarət Prokurorluğunda işləyirdim, Bakı Prokurorluğunda. Prezident aparatından dedilər ki, nə bilim, qaçqınlara kömək eləmək lazımdır. Zəng etdim, 16-cı polis bölməsinin rəisi var idi, Axsulu, Sənan. Sənan, salam, salam, dedim, Sənan, qaçqınlara kömək eləmək lazımdır. Mənim birisi nə dedi? Deyir ki, bir daha de, oruçluq aydır, rüşvət almır. Psixologiya baxın, oruçluq aydır, rüşvət almır. Deyim də, kim alır, deyim, müavinə tapışırmışam. Fikir verini ideologiya, heydərizmin ideologiyasına, polisin ideologiyasına baxın. Oruçluqdur, rüşvət almır. Məkkəyə gedən prokurora baxın. Yusuf İldirimzadə də Məkkəyə gedib. 3 milyarda yaxın son 30 ildə rüşvətlə pul qazanıb Ramil Usubovun qudası. Baxın, görün kimlər gedir Məkkəyə. Heydər Əliyev, ömrü boyu məkkidləri sökən İlham Əliyev. Şərəfsiz beygiriyyət, arvadı Fahşə Mehriban Əliyev və qızlarını aparır, neymət gedir. Bilirsiniz, mən tam səhəmmi deyirəm sizə. Bir qardaş kimi, bazı kimi sizlərə müraciət edirəm. Tam səhəmmi deyirəm.
Bilirsiniz, mən bir neçə dəfə bunu demişəm və məcburam bunu bir daha deyim. Dünyada yeganə müsəlman, İslam dininə itayət edən bir insanlıq ki, bir millətdir ki, Quranı, Allahı dan istifadə edib öz dələduzluğumuzda Allahı və Quranı istifadə edirik. Məndən getmir söhbət. Mən bir dəfə misal çəkmişdim. Şükürzadə Paşazadənin demək Bakı şəhərində şadlıq edirlər. Şadlıq yox, mərasim edirlər. Araq da verirlər orada. Belə ilə əzizlərim, mən bilmirəm bəkəmdə 1 saat 20 dəqiqə danışıram. Yəqin ki, sizin də səbriniz çatmır qulağınızma. Amma inanın. İnanın. Mən bəkəmdə bu günlərim çıxış etməyəcəkdim. Sözsüz ki, yenə deyirəm Şahin Göyçaylılara, bütün Xalq Cəbhəsi Partiyasına, bütün hərəkətçilərə başım sağ olsun deyirəm. Şahinin arzusu Azərbaycanda demokratik hakimiyyət qurulmalı idi. Və sonda atamla Əbülfəzl İlçi bəyin 1975-ci ildə bir dialoqunu xatırlatmaq istəyirəm. 1975-ci ildə çöl havası idi, yadımdan çıxıb. Yəni, mən uşaq idim, 13 yaşım vardı. Əbülfəzl İlçi bəy türmədən azad oldu. Bunda biz bilmirdik axı. Nədir, nədir, o bizə gəldi. Sovet hökumətinin dağılacağı barədə bir mövzu var idi. Danışırdılar. Kürsülüdür Göçək deyimiz. Atam pencərəni açdı. Əbülfəzl bəyə müraciət edir ki, nə danışırsınız? Siz Sovet hökumətini yıxmaq istəyirsiniz mi? Əbülfəzl bəy dedi ki, mən yox, Sovet hökuməti özü yıxılacaqdır. Və biz Azərbaycanda 75-ci ildən danışıram. Azərbaycanda müstəqil və demokratik bir hakimiyyət quracaq. Atam kommunist idi. 45-ci ildə Berlində keçmişdi. Dedi, nə danışırsan sən? Hitler kimi bir insan, Hitlerizm, faşizm bu SSR dövlətini dağıdanmadı. Siz dağıdacaqmış. Əbülfəzl bəy rəhmətli dedi ki, bəli, biz dağıdacaq. Atam sual verdi, kiminlə? Mən də uşağım. Əbülfəzl bəy məni bağına basıb dedi, bax Vidadi İskəndərli ilə. Yəni, hər bir insan, hər bir şəxsin formalaşmaq bir vaxtı olur. Mən necə böyüməli idim? Mən milyonu seçməli idim, yoxsa ideyamızı seçməli idim. Axı, türsülüyü məndə babam, atam 6 yaşından mənim beyinlərimdə demək, təbliğ ediblər. Demokratiyanın azadlığı Əbülfəzl bəyin, mən Əbülfəzl bəyin mənəvi belə deyək ki, tərbiyəsini görmüş bir insanım. Amma çox təəssüflər olsun ki, neyniyək? Bəzi şərəfsiz atasını, anasını tanımayanlar, bilqiriyyətlər yadımdadır. 93-cü ildə Heydər Əfkərində Əbülfəzl bəyə tarakandı, nə bilim, təhqir, söhüş və bu gündə öz canı ilə xalqa qulluq etmiş Əbülfəzl İlçi bəyi hələ də onun söyənlər var. Güya ki, bunlar böyük bir adamdır, gözə belə şərəfsizdirlər. Baxın, Əbülfəzl İlçi bəyi YouTube-da 500,000 insan bastırdı. Sonra dədələrinizə baxın, dədənizi kim bastırıb və axıncıq və dədənizin qəbrinin üstündə kim gedibdir? Çətindir, siyasət çətindir. Ancaq neyniyək ki, Azərbaycanda hal-hazırda izidi, kürt hakimiyyəti hökm sürür və xalqın bir xilası var, xilas yolu var. O da heydərizm ideologiyasından və heydərizmi məhv etməkdir. Sağ olun, öpürəm, bağlama basın, paylaşın, Vidadi İskəndərli YouTube kanalına üzv olun. Mən ancaq belə verilişlər aparacağım. Belə verilişlər aparacağım. Çünki nə qədər, belə deyək ki, müəyyən blogerlərin, siyasətçilərin və jurnalistlərin Avropada kiminsə düz aparıb, düz aparmağına baxmayaraq, jurnalistlərin işidir təhlil məsələsi. Yəni, onlar göstərdilər Amerikada nə baş verir, Avropada nə baş verir. Mənimsə məqsədim birdir, Vidadi İskəndərlinin məqsədi millətin ruhunu oyatmaq, millətin millətçiliyini özünə qaytarmaq və gün o gün olsun ki, mən Azərbaycana qayıdım. Atamın, anamın qəbrini ziyarət edim. Mən şəhidlərin ruhunu ziyarət edim, Dağlıq Qarabağı ziyarət edim. Mən Azərbaycana mütləq və mütləq qayıdacam. Azadlıq meydanında sizin qarşınızda mütləq çıxış edəcəm. Hər şeyimi ona görə itirməmişəm ki, özümü də itirəm. Əgər mənə bir şey başıma bir iş gəlsə, olar həyatdır. İnanın Allaha, Azərbaycanda mütləq və mütləq biz demokratik hakimiyyət quracaq və azadlıq meydanına yığışanda bəlkəm də məcazi mənimdə göydən bir göyərçin düşəcək. Yəqin ki, o mənim ruhum olacaqdır. Məni öldürmək olar, məni hər şey etmək olar. Bugün Topik Yağqoqlu, Nərgiz, bugünlərim Qubad İbadoğlu, Əlcamin Salayev, Sevinç xanım, Elnara xanım,
Bugünlerin yüzlerle, binlerle bizim kardeşlerimiz Heyderizm, Kürt Heyderin konslagerindedir. Biz onların hamısını azad etmək için önce Heyderizmden azad olmalıyıq. Sağ olun. Mən dünyamı dəyişsəm də ruhum həmişə sizinle olacaq. Öpürəm, bağırma başlayam. Sağ olun, paylaşın. İdadi Səndəli YouTube kanalına üzv olmağı unutmayın.